Bütün həmkarlarım kimi mən də COVID-19 infeksiyasına yoluxmuş xəstələrlə işləmişəm. Xüsusilə COVID-19 infeksiyası kardiyovaskulyar sistemə təsirləri olduğuna görə bütün kardioloqlar daha çox COVID-19 infeksiyasına yoluxmuş xəstələrlə işləmək məcburiyyətində qalıb. Hesab edək ki, xəstə SARS-CoV-2 virusuna yoluxmuşdur və birbaşa olaraq miyokarda ürək əzələsinə təsir göstərir və xəstədə inkişaf edir miyokarditis. Miyokarditis ürək əzələsinin iltihabı deməkdir. Kurslarda bir nüansa toxunulmuşdu. COVID-19 xəstəliyi və ritm dəyişiklikləri. Bu çox informativ oldu mənim üçün və bunu günlük praktikama da tətbiq edirəm. COVID-19 infeksiyası həqiqətən də ürək ritminə öz mənfi təsirlərini göstərdi. E-Courses AS platformasında bir çox kurslarda iştirak etmişəm. COVID-19 xəstəliyində tənəffüsün strategiyaları, COVID-19 xəstəliyi, intensiv terapiya, reanimasiya, COVID-19 xəstəliyi, profilaktika, nəzarət, müayinə və müalicə. Bundan başqa kardiologiyada yeniliklər, müxtəlif modulları var idi o kursun. Təbii ki, E-Courses platforması ilə daha sıx tanış olduğumuz vaxt COVID-19 pandemiyası dövrünə təsadüf etdi. Tədqiqatları əldə etmək asan deyil o qədər də nəticələri və belə olduğu halda güvənilir bir platforma, həqiqətən də E-Courses platforma tək mənim yox, hamımızın köməyinə çatdı. Biz hər gün bu platforma üzərində aktiv şəkildə qalırdıq. Güvənilir bir mənbə olmadan xəstə üzərində tətbiq etmək olmaz heç bir müayinə və müalicə üsullarını. O nöqtəyi nəzərdən E-Courses platforması mənim fəaliyyətimdə bugünə qədər də və düşünürəm bugündən sonra da xüsusi yer tutacaq.